Milli Məclisdə Avropa Şurası Parlament Assambleyasının Sosial Məsələlər, Sağlamlıq və Davamlı İnkişaf üzrə Komitəsinin iclası işini davam etdirdi. Milli Məclis sədrinin birinci mavini Ziyafət Əsgərov diqqəti Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə yönəltdi. Bildirdi ki, Avropanın indi üzləşdiyi miqrant problemini Azərbaycan illər öncə Ermənistanın işğalı nəticəsində yaşayıb. Bugün Suriya qaçqınlarından, Əfqan qaçqınlarından, İraq qaçqınlarından danışırsınız. Amma 25 il bundan əvvəl Azərbaycanda 1 milyon qaçqın ordusu meydanə gəlmişdi. Nədənsə məsələlər müzakirə olunmurdu. Niyə müzakirə olunmurdu? Nədən Avropaya bir demək bir 100 min qaçqın gəlibdi? Hələ bilmirsiniz siz onu necə həll edəcəksiniz, amma Azərbaycan artıq 25 ildir 1 milyon qaçqını həm yedizdirir, həm ev bitişir, həm də bütün deməli müavinətlərini ödəyir. Azərbaycanda uşaqların dövlətin və cəmiyyətin hər tərəfli qayğısı ilə əhatə olunduğunu deyən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova bildirdi ki, onların bir hissəsinin, qaçqın və məcburi köçkün uşaqların illərdən bəri doğma torpaqlarında sərbəst yaşamaq hüququnu təmin etmək indiyədək mümkün olmayıb. Bu hərbi münaqişə zamanı 193 uşaq qətlə yetirilmiş, yaralanan uşaqların sayı isə yüzlərdir. Dövlətimizin münaqişə müddətində 210 uşağın əsir və girovundan azad edilməsinə nail olmuşdur və 61 uşaq itkin düşmüş, 27 uşaq isə hələ də əsirlikdədir. Əfsuslar olsun ki, 94-cü ildə atəşkəs rejiminin elan olunmasına baxmayaraq, ermənilərin Azərbaycanda uşaqları qətlə yetirilməsi faktları yenə də qeydə alınmaqda davam etmiş və bu dövrdə ərzində 32 uşaq erməni terrorun qurbanı olmuşdu. Onlardan 13 həlak olmuş və 19 isə yaralanmışdır. Səhiyyə Nazirinin Mavini Elsevər Ağayev son 10 ildə Azərbaycanda 600-dən çox tibb müəssisəsinin yenidən qurulduğunu dedi. Bildirdi ki, 2018-ci ildən bütün ölkə ərazisində icbari tibbi sığortanın tətbiq olunması nəzərdə tutulur. Onun sözlərinə görə, ölkədə ana və uşaq ölümlərinin azaldılması istiqamətində də ciddi işlər aparılır. Azərbaycanda körpə ölümü artmayıb, əksinə azalıb. Rəsmi çıxışlardan sonra 1 iyun Beynəlxalq Uşaqlar Günü münasibəti ilə bəyanat qəbul edildi. İclasda İtaliya, Almanya, Böyük Britaniya, Belçika, Lüksemburqdan olan deputatlar məruzə ilə çıxış etdilər. Toplantıya sabah yekun vurulacaq. Fərəh Sabirqızı, Firuz Rəhimov, CBC.